İmam-ı Zaman ağa ilə rabitə qurmaqla bağlı mühüm nöqtələrdən biri budur ki, İmam-ı Zaman ağa bizi görsün. Biz elə yaşayaq ki, elə əməllər edək ki, İmam-ı Zaman ağa bizi görsün. Nəinki biz İmam-ı Zaman ağanın zahirini görməyin arxasınca olaq. Gecə gündüzümüzü sərf edək. Müəyyən çilələr saxlayaq, ərbəyinlər saxlayaq, müəyyən zikirlər, dəsturlar edək ki, İmam-ı Zaman ağanın xidmətinə çataq, o həzrətin zahirini görək. Xeyr, hünər budur ki, İmam-ı Zaman ağa bizi görsün. Elə yaşamalıyıq ki, elə əməllər etməliyik ki, İmam-ı Zaman ağanın nəzərini, rizayətini özümüzə cəlb edə bilək. Mühüm budur.